Gərbi Azərbaycan bizim tarixi torpağımızdır. Bunu bir çox tarixi sənədlər təsdiqləyir, tarixi xəritələr təsdiqləyir, bizim tariximiz təsdiqləyir. Ancaq əfsuslar olsun ki, ermənilər Qarabağdakı kimi Qərbi Azərbaycanda da bizim bütün tarixi dini abidələrimizi yerlə yeksan edib, dağıdıb, Azərbaycanlıların tarixi irsini silmək istəyib, ancaq buna nail ola bilməyib. Çünki tarix var, sənədlər var, xəritələr var. Əsrlərdir vandalizm siyasətinə sadiqlik nümayiş etdirən Ermənistan qurub yaratmaqla yox, söküb dağıtmaqla tarixdə qalıb. Əlbəttə, bu halın özü belə rüsvayçı təqdimatdan başqa bir şey deyil. Gec ya tez, hər kəs öz kəndinə qayıdır, mütləq qayıdır. Ermənistan isə bunu bilərəkdən unudur. Hətta əlinə dərya alıb tarixi biçməyə o dərəcədə canfəşanlıq göstərib ki, tarixi faktların nəsildən nəslə ötürüldüyünü təsəvvür etmək istəməyib. Götürək tarixi İrəvan şəhəri və Təpəbaşı məhəlləsini. Biz bir vaxtlar bunun haqqında Təpəbaşı layihəsi eləyəndə, tədqiqatımızı ictimaiyyətə təqdim eləyəndə həm də bir film hazırlamışdıq və o filmin senarisini mən yazmışdım. Adı da belə idi, Qəlbi Sökülmüş Şəhər. Bəli. O məcazi mənada mən ona görə deyirdim ki, İrəvanın qəlbi onun tarixi mərkəzi idi və o yaxın keçmişdə qoparılıbdı ürək. Yəni o qəlb həmən yaxın keçmişdə qoparılıbdı və bu 20-ci əsrin birinci yarısının artıq belə deyək, ermənilər tərəfindən törədilmiş mədəni soyqırımı idi. İrəvanın tarixi mərkəzi yerlə yeksan edilibdi Sovetlər dövründə. İrəvanın tarixi mərkəzinin belə deyək, yerində artıq tamamilə bambaşqa tikintilər inşa edilibdi. Bugün onun tarixi mərkəzi diaspora tərəfindən maliyyələşdirilmiş və İrəvanda həmin ərazidə yerləşən hündür mərtəbəli binalardır. Təsəvvür edin ki, düz İrəvan qalasının binövrəsi üzərindədir. Düz həmin Sərdar məscidi deyirdik, Abbas Mirzə məscidi də deyirlər. Həmin məscidin yerində uzadılan abidələrdir. Və bu baxımdan o belə deyək ekskavatorlarla fundament qazarkən hətta bütün mədəni təbəqəni məhv ediblər. Həmin tarixi mərkəzdən şimalda qədim Azərbaycan qəbirstanlığı bu 19-cu əsrdə məhv edilibdir. Onun yerində sonradan erməni kilsəsi inşa edilibdir. Bütün tarixi mərkəzlər məhv edilib, lakin biz tarixi mərkəzlərdən bir hissəsini təpə başında tapa bilmişdik, tədqiqatımızı artıq dünyaya da çatdıra bilmişdik. Azərbaycan Milli Elmlər Akademiyasının Tarix İnstitutunun baş mütəxəssisi Səbuhi Hüseynov 1808-ci ilə aid xəritədə Təpəbaşının yalnız təpədə olan hissədən ibarət deyil, qala divarlarına qədər çatdığının əksinə tapdığını bildirdi. Eyni zamanda ermənilərin tarixin yaddaşından silib atmağa çalışdıqları Təpəbaşı məhəlləsi ilə bağlı layihənin uğurlu olduğunu söylədi. Və artıq mən sizə deyim ki, Təpəbaşı ilə bağlı layihəmiz çox uğurlu oldu. Və mən izləyirəm, beynəlxalq mətbuatı da izləyirəm, artıq istinadlar var. Artıq belə bir məhəllənin mövcudluğunu qəbul edirlər. Və sizə deyim ki, daha sonra YouTube kanallarına baxıram. Gedən xaricilər artıq artıbdır, orada onu görmək istəyirlər, o məscidi görmək istəyirlər, o məscidin taliyinlə maraqlanırlar. Belə deyək, bir buz tərpədilib, artıq düşünürəm ki, daha güclü işlər, hadisələri görəcəyik və Təpəbaşını da qoruyub saxlaya biləcəyik. Qeyd edək ki, bütövlükdə İrəvan, o cümlədən şəhərin Təpəbaşı məhəlləsində yerləşən Azərbaycan xalqının milli mədəni tarixi irsinə qarşı Ermənistanın həyata keçirdiyi mədəni soyqırımı prosesi ilə bağlı Azərbaycanın bir qrup elm xatimi və ictimaiyyət nümayəndələri tərəfindən UNESCO-ya müraciət ünvanlanıb.